Çekmişim dostlar, özür istedim. Planşetimde mahdudiyet oldu. Yerim doldu. Ona göre bu ikinci hisse olarak gelecek hisse. Böyle bir Starbucks'ın tasviri de. Sonra şirinlere aitti. Benim. Bunlar çok güzel bir katım benim şirinlere eserime. Ve çok. Esaslar bunlar idi. Hello Kitty'li albumu. Burada ben bir iyonu təsvir eləmişəm. Burada belə bir şirinlər var. O kiçik bir şirinlərdir. Bildiyimiz kimi dostlar, klonlar biraz belə şişman saçlı olan. Mənim necə keçim, çıxanda saçım şişir. Şişman saçlı, rəngli paltarlara da belə çox belə qeyri-adi olur. Onu gördüm, mən biraz belə hətta gömbul olurlar. Ona görə də mən belə bir gömbul çəkmişəm. Sevimli şeklim. Bu da uşaqlar gününü anımsatan Happy Children's Day. Şarikler var burada. Ve burada da məktəbli qız. Ve baxın, onun uzun bir saçları var. Mənim kimi. Ve burada böyle bir çantası var. Bunu da mən internetten baxıb çekmişim. Bu kızımızın. Bəli, belə. Bu albumda da kalan heç bir şey yoxdur. Mən sizə bütün şəkillərə ait hər şeyi göstərdim, çəkdiyim. Sizinlə yoldaşım, mənim ən yaxın rəfiqələrimdən biri olan Ayşəciyimin mənə hədiyyə elədiyi Night VF. Bunu göstərdim sizə və çəkdiyim. Yəni, bacardığım qədər çəkə bildiyim sənət əsərlərimi sizinlə paylaşmaq istədim. Düşünürəm ki, mən bu videomu bəyəndiniz. Bəyəndinizsə, like butonuna basmağı və hələ də abunə deyilsə kanalıma abunə olmağı unutmayın ki, yenilikləri qaçırmayasınız. Bye bye!